Gözəl bir xanımı dəvət eləmək istəyərdim. O hələ 18 yaşında daxil olduğu institutun bugün artıq rektoru vəzifəsində çalışır. Onu həmişə ciddi tərzdə məşğul müşahidə etmək olar. Memarlıq doktoru, professor, Azərbaycan Memarlıq və İnşaat Universitetinin rektoru, əməkdar memar Gülçöhrə Məmmədova. Buyursun Gülçöhrə xanım. Xoş gəlmişsiniz. Tamam, xoş gördük. Əyləşin. Gülçöhrə xanım, xoş gəlmişsiniz. Şərəf yediniz. Təşəkkür edirəm. Gülçöhrə xanımın əhvalı yaxşı olsun deyə əlbəttə ki, düşünürəm ki, bir balaca hədiyəmiz olmalıdır. Gülçöhrə xanım, bu gözəl güllər sizədir. Siz bunun hər şeyin ən gözəlinə layiqsiz. Bu bizdən sizə bir hədiyə olsun. Çox sağ olun. Siz sağ olasınız, Gülçöhrə xanım. Bura qoymaq olar mı? Əlbəttə ki, olar. Buyurun, əyləşin Gülçöhrə. Ağçəlimədə bu gözəl günləri günü minnətdarım bildirmək istəyirəm. Çox sağ olun. Gülçöhrə xanım, çox sağ olun ki, vaxt ayırdınız. Bizim verilişimizə qonaq gəldiniz. Təşəkkür edirəm dəvətinizə görə. Siz sağ olasınız. Gülçöhrə xanım, çox gözəl bir xanımsınız. Amma həm də kifayət qədər ciddi bir görkəminiz var. Maraqlıdır, bu insanlarla ünsiyyətdə sizə mane olmur ki? Yox, niyə mane olmalıdır ki? Mən düşünürəm ki, əksinə, mənlə danışan insanlar özləri də ciddiləşirlər. Özləri də ciddi danışmağa, yəqin ki, danışıqlarına fikir verməyə məcbur olurlar. Bu yaxşıdır. Yaxşıdır. Əlbəttə. Gülçöhrə xanım, siz qəribə Azərbaycanda doğulmuşsunuz, Bədidə. İstəyərdim ki, bax, o xatirələrdən biraz danışaq. Necə qalıb yadınızda oralar? Çox gözəl qalıb. Çünki mən anadan olanda o həyatımın ilk illərini çox gözəl, səfalı bir rayonda keçirmişəm. Mənim atam orada çalışırdı və biz müvəqqəti olaraq orada yaşayırdıq. Bu, dağlar qoynunda yerləşən gözəl, səfalı bir yer idi. Çayları ilə, bulaqları ilə, gözəl mənzərələri ilə, Xosrov meşəsi ilə. Bəli, orada Xosrov meşəsi adlanan gözəl bir yer də var idi. Və əlbəttə, həyatımın ilk illərində çox zaman o təbiət qoynunda olurduq, çox zaman çıxırdıq gəzməyə, bulaqların başına və s. Və ən gözəl xatirələrlə yadda qalıb o yerlər, o zaman. Sonra isə mən İrəvan şəhərində orta məktəbə getdim və demək olar ki, orta məktəbi bitirənə qədər, son aylara qədər mən orada rus məktəbində təhsil aldım. Belə hər bir yəqin ki, insanın uşaqlıq çağları kimi mənim də çox gözəl xatirələrim var o dövrdən. Lakin orada yaşamağımızın da öz xüsusiyyəti var idi və sizə deyim ki, necə ki, bir çətin şəraitdə olan bitki daha güclü olur, daha qüvvətli olur. Yəqin ki, öz ölkəsindən kənarda yaşayan insanlar da belə böyürlər. Onlar belə deyək, o qədər də münbit şəraitdə olmadıqlarına görə daha güclü olmağa, daha özlərindən də daha çox çalışmağa və mübarizə aparmağa həmişə hazır olurlar. Bəli. Gülçöhrə xanım, maraqlı bir sahənin adamısınız. Memar olmaq öz seçiminiz oldu, yoxsa kənar məsləhətlərdə oldu? Yox, yalnız öz seçimim oldu. Çünki bizim ailədə memar yoxdur. Bugün də təəssüf ki, yoxdur. Heç uşaqlar da mənim yolumdan getmədilər. Öz seçimim oldu. Mən hələ məktəb illərindən incəsənətə çox böyük həvəsim var idi. Özüm şəkil çəkməyi çox sevirdim. İncəsənət tarixini öyrənirdim. Çox saylı rəssamların reproduksiyalarını yığırdım. Yəni, bu sahəyə çox böyük həvəsim var idi. Amma sonralar isə bunlar hamısı memar olmaq arzusuna çevrildi və heç zaman da həyatımda peşman olmamışam bu sənəti seçdiyimə görə. Gülçöhrə xanım, bu bir vaxtlar məzun olduğunuz institutun bugün artıq rektorasız, maşallah. Bax, o vaxtlar bu haqda heç düşünürdünüz? Yox, əlbəttə. Heç ağlıma da gəlməzdi, əlbəttə, yox. Heç zaman bunu düşünməmişəm və yalnız yaxşı memar olmaq istəyirdim. Sonralar restorasiyaya, həvəsim bərpa işlərinə
abidələrlə işləmək həvəsim daha çox idi, daha böyük idi. Və ona görə də elmlə məşğul olmağa başladım, memarlıq elmi ilə, abidələrin bərpası ilə, tariximizin, memarlıq tariximizin öyrənməsi ilə. Elə bu həvəslə də universitetdə qaldım. Dissertasiyalar müdafiə elədim, iki dissertasiya və sonra da müəllimliklə yanaşı hansısa abidələrin qorunmasında, qorunması sahəsində hansısa bir praktiki işlər görmək idi fikrim. Bunu da, bu da belə deyək, həyata keçdi, yəni ki, bir sıra abidələrin bərpasında iştirak etdim. Amma əlbəttə universitetə rəhbərlik çox böyük məsuliyyət və çox böyük vəzifədir mən düşünürəm. Onu düşünmürdüm heç zaman və bu vəzifə mənə təklif olunanda da düzünü deyim ki, bu məsuliyyəti, bu ağırlığı çox ciddi mən hiss edirdim. Gülçər xanım, davam eləyəcək, amma istəyərdim ki, bir müsahibəmiz var. Sizinlə bağlı maraqlı fikirlə bildirən insanlar var. İstəyərim ki, birincidən başlayaq. Buyurun. Əlbəttə, müasir Azərbaycan memarlıq sənətinin ən görkəmli alimlərindən birisi olan Profesor Gülçəhrə xanım Məmmədovadır. Gülçəhrə xanım demək olar ki, bizim memarlıq tariximizin ən vacib, ən çətin bir devrini əhatə edən əsrləri özünə bir mövzu seçərək, bu əsrlər boyu Azərbaycan memarlığında baş verən hadisələri təhlil edib və bunları bir elmi əsər kimi xalqımıza geniş kütləyə çatdırıb. Bu, Qafqaz Albaniyası devridir. Yəni, o zamanlar Azərbaycanda xristianlıq dini olub, amma buna baxmayaraq, bu bizim tariximizdir, bu bizim keçmişimizdir və biz bunu çox böyük diqqətlə qoruyub saxlamalıyıq. Biz bilirik ki, bəzi bizə düşman mövqeyində olan alimlər o abidələri erməniləşdirmək istəyirlər. Yəni, onların Qafqaz Albaniyasına aid olduğunu inkar edirlər. Gülçəhrə xanımın əsərlərində bu tamamilə öz təsdiqini tapır ki, həqiqətən bu Alban memarlığıdır, Qafqaz Albaniyası devrinə aid olan memarlıqdır və bu Azərbaycanın mədəni irsidir. Bəli. Elbəy Qasımzadə Azərbaycan Memarlar İttifaqının İdarə Heyətinin sədridir. Gözəl fikirlər bildirdi Gülçəhrə xanım. Elbəy müəllim tamamilə doğru dedi. Mən düşünürəm ki, mənim elmi işlərimin mövzusu çox aktualdır. O zaman da aktual idi. Mən 80-ci illərdən başlamışam bu mövzu ilə məşğul olmağa. O zaman da aktual idi. Çünki o zaman bizim mənfur qonşularımız hələ silah dili ilə yox, bizimlə hələ elmi dilinlə danışırdılar, mübarizə aparırdılar. Onlar çox sayılı kitablar nəşr edirdilər bizim abidələrimizlə bağlı. Onları erməniləşdirməyə çalışırdılar. Bütün elmi ictimaiyyəti başqa ölkələrin alimlərini inandırmağa çalışırdılar ki, bu məhz erməni abidələridir. Və sizə deyim ki, bu istiqamətdə çox böyük işlər görmüşdülər onlar. Onlar yüzlərlə kitablar nəşr etdirib, diaspora vasitəsilə bütün dünyaya yaymışdılar. O zaman isə bizim Azərbaycanda isə 70-ci, 80-ci illərdə ilk dəfə olaraq memar alimlər bu dövrün memarlığı ilə məşğul olmağa başladılar. Azərbaycan ərazisindəki xristian memarlığı ilə məşğul olmağa başladılar və onların içində mənim elmi rəhbərim, rəhmətlik Profesor Davud Axundovun çox böyük yeri var, çox mühüm yeri var, çox böyük qiyməti var onun əsərlərinin. Demək olar ki, memarlıq tariximizin öyrənilməsində bu mərhələni ilk növbədə Davud Axundov başladı və sonra da o zaman gənc alimlərdən bir sıra bir neçəsini cəlb elədi bu işə, onlardan da biri mən idim. Yəni, o zaman da bu mövzu çox aktual idi. Təəssüf ki, biz başlayırdıq bu mövzunu artıq açmağa, tədqiq eləməyə. Ermənilər isə çoxdan bəri bu işlərlə məşğul olurlar və çox, belə deyək, irəli getmişdilər. Gülçəhrə xanım, amma Elbəy bəyin fikirlərinin davamı da var. Mən istəyirəm ki, bir onları da izləyək. Ondan sonra siz yenə davam edərik. Buyurun. Böyük bir alim olduğu ilə bərabər gözəl pedaqoqdur. Uzun illər pedaqoji fəaliyyətlə məşğuldur. Artıq
bir uzun müddətdir ki, Memarlıq və İnşaat Universitetinin rektorudur. Və mən sizə deyim ki, onun səyləri nəticəsində bizim universitetimiz həqiqətən Azərbaycan Memarlıq Məktəbinin bir əsasını təşkil edir. Bəli, biz bilirik ki, başqa ali təhsil ocaqlarında da memarlıq ixtisası üzrə mütəxəssislər hazırlayırlar. Amma Memarlıq və İnşaat Universitetində memarlıq təhsilini alan gənclərimiz akademik təhsil alırlar. Yəni, əsli memarlıq təhsilini alırlar. Bəli. İlbəy bəyin fikirləri idi və bir sual da var Gülcəhrə xanım. Görün, nə sual verib İlbəy bəy? Buyurun. Biz unutmamalıyıq ki, Gülcəhrə xanım ilk növbədə xanımdır. Və şübhəsiz ki, onun ixtisası, onun ictimai fəaliyyəti, bunlar hamısı bəlkə də ikinci sıradadır. Amma bir xanım, bir insan kimi məni maraqlandıran odur ki, bir gün Gülcəhrə xanımın həyatda ən böyük məhəbbəti nədir? Buyurun, Gülcəhrə xanım. Gözəl bir sual verdi Əlbəy bəy. Ən böyük məhəbbəti hər bir insanın əlbəttə vətəndir. Vətəndir. Azərbaycandır. Azərbaycanın bugünü, sabahı, inkişafı, müqəddəratı, bu hər bir vətəndaşın ən böyük məhəbbətidir. Bundan sonra isə mənim bugün ən böyük məhəbbətim nəvələrimdir. Can, Allah saxlasın. Neçə nəvəniz var, Gülcəhrə xanım? İki nəvəm var. İnşallah, Allah saxlasın. Biri oğlumun qızıdır, onun artıq 11 yaşı var. İnşallah. Biri isə qızımın oğludur, onun isə bugün yaş yarım tamam olur. Ay can, bugün, təbrik edirəm, aprel ayında. Bəli, bəli. Gülcəhrə xanım, aprel ayında həm də sizin yaş yarım, yaş yarım tamam olur. Oktyabrın 7-sində, bugün isə yaş yarım. Hər axında daha da təravətli olacaq. Əladır, ancaq Brevdə daha asan üsul var. Yeni nəsil Brev güc aktiv. İç hissəsi 40% daha intensiv olan ətir yayımı ilə. Son axına qədər təmizlik və intensiv təravət üçün. Oo. Çox sağ ol. Yeni Brev güc aktiv ətir yayımı ilə. Aprelin 10-undan mayın 10-una dək Azərbaycanda bayram fəsli elan olunur. Yeni ənəniyə start verilir. Ölkəmizdə ilk dəfə möhtəşəm şopping festivalı keçirilir. Ağla sığmaz endirimlər, hədiyyələr, sürprizlər yüz minlərlə insanı şopping aludəçisinə çevirir. Əl çatmaz arzular gerçəkləşir. Bir çox ticarət mərkəzlərində və mağazalarda alıcılar xərclədikləri pulların əlavə dəyər vergisini geri alaraq şopping festivalının sevincini yaşayır. Güzəştlər bitmir, alış-veriş tükənmək bilmir. Ürəklər al, al deyir. Mənim işim gücüm olmasa mən evlənmirəm və salam. Ramiz, sən özün də çox yaxşı bilirsən ki, hozu özün adam kimi apara bilmir. İt oğlu. Hə, bu nə itdi, bu nə dəftəri oyana görüb. Hür, ay itim, hür. Dür itim, dür. Bu sözləri özün yazmısan? Bu sənin qadan alıbay, Ramiz. Kəndimizin sarımsağından. Medeniyetin olsun, ferma zattı bura. Nədə? Malla verir, malla verir. Hala, sən kimsən? Mən Kərimin müəlliməsiyəm. Bu güllü kimdir? Dizimin, qollarımın taqəti sənsən, ayənə. Bilindir. Bəs gül? Mən külə deyirəm, ver bura gül. Kərimə bu gülü səndən ötürü almışam da. Bəs ver də. Hala. O da gör Kəri, sağ ol, sağ ol. Qaynanası tərəfindən ailəsi dağıldığını, övladlarının üzünə həsrət qaldığını iddia edən Raminin dedikləri təəccüb doğurdu. Mən heç nə istəmirəm, mən balalarımı istəyirəm. Gəlin bana axır ağzından çıxan sözü oldu ki, səni bu uşağa həsrət qoyub, bu uşaqdan sarı səni yandırır. Onda pislik mən görməmişəm, yəni mənim yoldaşım. Mən məniniz olmasalan qaynanam. Mənim bacımın oğluna şər atdı. Bax, onunla da 9 il o gədiyi tutdurdu. Ortada... Arada yəni qohum arasında münaqişə yarandı. Raminin öz anası ilə kəsdiyi şərt sizi təəccübləndirəcək.
gün saat 13:00-da çıxış yolu Afət Rahil qızı ilə. Ölkənin ən qabaqcıl tibb mərkəzlərindən olan Azərtürk Med Hospitalın yüksək ixtisaslı həkimləri yaşamaq gözəldir də. Xüsusən Azər Hümmətovla biz qalxana bənzər vəzin düğünlərində müasir müayinə və müalicə üsullarından danışacağıq. Studiyamızda ödənişsiz müayinələr də keçiriləcək. Bu fürsətdən yararlanmağa tələsin. Mən Rauf Məmmədov, ürəyin işəmi xəstəlikləri haqqında söhbət aparacaq. Xəstəliyin başlanması, gedişatı, ağırlaşmaları və onların müasir müalicə üsulları haqqında danışacaq. İnsan sağlam olanda səhhətinin dəyərini anlamır, amma istənilən xırda bir tibbi problemdə çarə axtarmağa başlayır. Görmürsən nə deyir? Mənə deyir ki, şirkətdə öz başlanıq edirsən. Yolda şükürlər abi. Nə fikirləşirsən? Fikirləşirsən, gör çayın pulunu nə təmirləsən? Ha, yox be. Oraya bilmədim, sən ol. Gidək zavrı deyək nə olar? Varamışam, nə ədəb eləyə varamışam. Hə, yekə kişisən, hə? Bu nə qədər pantolcu giyindirəcəm sən də bəbə. Sağ bala, sən buranı gördün mü? Dör gözdən nə xəbər var? Vəziyyətin ətərdir. Vay qələndə! Və bir məqam toxunmaq istəyərdim. Bugün də həm də bayramdır. Elə deyilmi ki, Cöyrə xanım, peşə bayramınızdır. Bəli, aprelin 10-u bizim peşə bayramımızdır, inşaatçılar günüdür. Və biz bugün əlbəttə ki, bayram əhval ruhiyyəsindəyik. Əlbəttə ki, bugün biz tələbələrimizi də, müəllimlərimizi də bugün münasibəti ilə təbrik edirik. Eyni zamanda bütün Azərbaycan inşaatçılarını, memarları da mən onlara qatıram. Çünki memarlar, inşaatçılar bunlar bir ordudur demək olar. Bəli. Və nəzərə alsaq ki, bugün, tək bugün yox, son zamanlar, son 10 illiklər demək olar. Azərbaycanda inşaat çox böyük sürətlə inkişaf edir. Çox böyük, geniş miqyasda inşaat işləri gedir. Hətta bu ildə, yəni bir qədər iqtisadi çətinliklər olan ildə belə inşaat işi dayanmayıb. Və mən düşünürəm ki, bu yaxın illərdə biz yeni bir inkişaf mərhələsi görəcəyik inşaatda. Bu təsadüfü deyil. Ölkə inkişaf edir, ölkənin iqtisadiyyatı inkişaf edir və hər bir sahənin inkişafı da inşaatla bağlıdır. Doğrudur. İnşaat olmadan, binalar olmadan, maddi baza olmadan heç bir həyatımızın heç bir sahəsi inkişaf edə bilməz. Ona görə inşaatçılarımız çox işlər görüblər. Çox fəaliyyət göstəriblər, onların Azərbaycanın bugünkü simasının formalaşmasında çox böyük rolu var və mən düşünürəm ki, bundan sonra daha da böyük olacaq və bütün inşaatçılarımıza böyük uğurlar arz edirəm. İnşallah bizi təbrik edirik öz adımızdan, kollektivimiz adından, Ayrıbı Tili kanalı adından. Və bir sual vermək istəyərdim. Müsahibələrinizin birində demişsiniz ki, siravi memar, siravi işçi olmaq istəmirdim. Sizcə bu gözəl ideya elə ora aparan yoldur mu? Mən düşünürəm ki, hə, hər bir gənc yəqin ki, belə düşünməlidir. Hər bir gənc irəli getməyə, öz ixtisasında daha, belə deyək, önəmli yerləri tutmağa, daha mükəmməl olmağa hazır olmalıdır və bu buna can atmalıdır, düşünməlidir. Əlbəttə, bu belədir və yalnız irəliyə baxan, qarşısına daha böyük vəzifələr qoya bilən insan irəli gedə bilir. Ona görə də mən gənclərimizə həmişə bunu deyirəm. İndi də bir daha təkrar edirəm ki, hər şey ilk növbədə insanın öz əlindədir. Hər şey öz əlindədir. İnsan zəhməti ilə, ağlı ilə, bacarığı ilə, qarşısına qoyduğu məqsədə getmək üçün iradəsi ilə hər şey dünyada qazana bilir və əlbəttə irəli baxmalıdır. Heç zaman da o azla kifayətlənmək lazım deyil. Yəni ki, məqsəd olmalı və ona doğru getmək lazımdır. Və mən istəyərdim ki, bu məqamda Gülşəhər xanım bir müsahibəmiz də var. İstəyərdim ki, görək. İndi fikirləri kim bildirib, bir dinləyək. Buyurun. Lider qadınlar adətən belə deyək də,
Biz çox tədbirlər həyata keçirdirik ki, lider qadınlar yetişsinlər. Amma gərək lider doğulasan. Və lider doğulasan, sənə də o mümbit şərait yaransın ki, sən inkişaf eləyə biləsən. Gülçörə xanım lider doğulan qadınlardandır. Və Gülçörə xanım qadın kimi bir qadındır və xanımdır. Rəhbər kimi isə rəhbərdir. Çünki onun daxilində bu qabiliyyət var. Gülçəyirə xanım çox dərin düşüncəyə malik olan bir insandır, önü görəndir və o, dediyiniz kimi, bir təhsil müəssisəsinə rəhbərlik eləyir. Və ondan başqa, Gülçəyirə xanım Milli Məclisin üzvü olub, deputat kimi iki dəfə, deməli, Milli Məclisin üzvü olaraq da orada da özünün, öz qabiliyyətini, İstəyir bir qadın kimi, istəyir bir peşəkar kimi, istəyir millətini təmsil eləyən bir xanım kimi çox yüksək səviyyədə təmsil olunub. Və belə deyək, Gülçörə xanım çox maraqlı bir peşənin sahibidir. Gülçörə xanım arxitektordur və bu peşənin də sahibidir. Nə gözəl. Yəni, o peşəsi sahəsində də müəyyən elmi rütbəni əldə etmək, müəyyən adları qazanmaq bu elə-belə deyil. Yəni, bu o deməkdir ki, Gülçörə xanım Azərbaycan qadınına xas olan ən gözəl xüsusiyyətləri özündə cəmləyir. Yəni, onun ədəbərkanı, onun davranışı, onun cəmiyyətdə özünü təmsil eləməyi, bütün bunların hamısı, mən deyərdim, Gülçörə xanımda çox yüksək səviyyədə cəm olub. Bəli, Sədaqət Qəhrəmanova idi, Azərbaycan Respublikası Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi sədrinin müavini. Bəli. Sağ olsun Sədaqət xanım. Mən təşəkkür eləyirəm ona mənim bayramda dediyi gözəl sözlərə görə. Elbay müəllimə də təşəkkür edirəm. Sağ olsunlar. Sədaqət xanım əlbəttə ailə, qadın, uşaq problemləri üzrə dövlət komitəsinin aparıcı deməli insanlarından biri olaraq qadın cəmiyyətdə, qadın siyasətdə belə məsələləri daha yaxşı bilir və onlara diqqət yetirir. Tamamilə doğrudur. Bilirsiniz, biz hamımız çox istəyirik ki, Azərbaycanda qadınlarımızın, Azərbaycanın həm siyasi həyatında, həm ictimai həyatında rolu daha böyük olsun. Çünki Azərbaycan qadınlarının çox böyük potensialı var. Çox böyük potensialı var. Sədaqət xanım dedi, o qabiliyyət əlbəttə insana belə deyək, təbiətdən verilir. Lakin mühitin də çox böyük rolu var. Bax, mən düşünürəm ki, cəmiyyətin borcudur ki, qüvvəsi olan qadınlara bu şəraiti yaratsın. Ümumiyyətlə, hər bir vətəndaşa cəmiyyət şərait yaratmalıdır ki, özünün bütün potensialını aça bilsin, istifadə edə bilsin, bütün qüvvəsini istifadə edə bilsin. Bax, bu istiqamətdə komitədə Hicran xanımın başçılığı ilə çox böyük işlər görür. Biz də qadınlar bizi onlar cəlb eləyəndə biz də çalışırıq ki, bu istiqamətdə onlara dəstək olaraq kömək eləyək. Gülçörə xanım, valla haqqınızda fikir söyləmək istəyən insanlar o qədər idi ki, biz çalışdıq bir neçəsini heç olmasa müsahibə götürək və bir müsahibəmiz də var. İstəyərdim bir onu da bax, ondan sonra davam edərik. Buyurun. Mimarlıq doktoru, professor Azərbaycanın əməkdar mimarı, bizim hörmətli Gülçörə xanım Məmmədova hal-hazırda Azərbaycan mimarlıq elmində Alban Şunaslıq məktəbinin başçısıdır. Və onun əsas fundamental xarakteri daşıyan elmi tədqiqatı Qafqaz Albaniyası mimarlığı sözün tam və əsl mənasında bütün mimar və sənətşünas alimlərin həqiqətən də masa üzərindəki bir kitaba çevrilmişdir. Bu əsər demək, 1000 illik tarixi olan Qafqaz Albaniyası dövlətinin bütün mimarlığın bütün inkişaf mərhələlərini təsadüf edir və burada ilk dəfə olaraq həqiqətən də Qafqaz Albaniyası mimarlığının tam və vahid mənzərəsi yaradılmışdır. Burada hörmətli Gülçöhrə xanım o dövrün Qafqaz Albaniyası mimarlığının təfərrüatı ilə bütün xüsusiyyətləri, yəni onların tarixini, onların mimarlıq, kompozisiya, həcm, məkan xüsusiyyətlərini, onların demək, üslub xüsusiyyətləri, yəni bütün meyarlar üzrə
dediyim kimi, çox gözəl, çox maraqlı, dolğun və mənalı inkişaf məzənnəsini yaratmışdır. Və mən onu demək istəyirəm ki, belə bir tədqiqat Azərbaycan memarlıq elmində ilk dəfə olaraq sistemli şəkildə aparıb. Bəli. Ərtəkin Salamzadə, Azərbaycan Milli Elmlər Akademiyasının Memarlıq və İncəsənət İnstitutunun direktoru. Sağ olsun, xoş sözlərə görə. Ərtəkin müəllim özü də çox ciddi alimdir və onun dilindən səslənən bu sözlər mənim üçün çox önəmlidir. Qafqaz Albaniyasının memarlığının tarixi ilə tək mən yox, bir çox alimlərimiz məşğul olub. Mənim, belə deyək, mən isə bir elmi əsər ortaya qoymağa müvəffəq olmuşam və müəyyən bir dövrü, dövrün memarlığını bütövlükdə əhatə edən, onu analiz edən bir kitabım var mənim. Lakin Qafqaz Albaniyasının memarlığının tədqiqi bununla bitməyib. Hələ bir çox məsələlər var, bir çox məqamlar var, hansı ki tədqiq olunmalıdır, açılmalıdır və o barədə doğrudan da kitablar yazılmalıdır. Əvvəla, bu çox zəngin bir tarixdir. Bu ölkəmizin çox ulu tarixinin, zəngin tarixinin çox əhəmiyyətli bir hissəsidir. İkinci də, o dövrdən ərazimizdə çox saylı abidələr qalıb. Arxeoloji abidələr, memarlıq abidələri. Biz bunu öyrənməliyik və bir əsərlə, iki əsərlə, iki kitabla iş başa çatmır. Gənclərimiz bununla məşğul olmalıdır. Yəni, bu elə bir dövrdür ki, onun, o dövrün memarlığının, memarlıq tarixinin araşdırılmasının həm memarlıq nöqteyi nəzərindən böyük əhəmiyyəti var. Siyasi nöqteyi nəzərdən böyük əhəmiyyəti var. Ona görə də biz çalışırıq ki, bu mövzuya gəncləri də dəvət eləyək, gəncləri də təşviq eləyək ki, onlar bununla daha dərindən məşğul olsunlar. Ərtəkin bəy, fikirlərin davamı olmalı, səhv eləmirəmiz, elə deyilmi? Gəlin bir baxaq. 15 ildən artıqdır ki, hörmətli Gülçöhrə xanım Azərbaycan Memarlıq və İnşaat Universitetinə rəhbərlik eləyir və məhz onun dövründə vaxtı ilə Azərbaycan İnşaat Mühəndisləri adlanan bu təhsil ocağı indi onun təşəbbüsü ilə, demək, onun səyi nəticəsində memarlıq və inşaat adını daşıyır və bizim Azərbaycan Milli Elmlər Akademiyasının Memarlıq və İncəsənət İnstitutunun kollektivi üçün bu çox önəmli bir dəyişiklik oldu, çünki bu dövr ərzində həqiqətən də həm kadr potensialı baxımından, həm elmi istiqamətlər baxımından, həm də ki, təbii ki, memarlıq və inşaat sahəsində təhsil prosesi apardığı o islahatlar nəticəsində həqiqətən də o universiteti Azərbaycanın memarlıq elminin əsas ən böyük mərkəzinə çevrilmişdir. Bəli. Ərtəkin bəy, fikirlərin davamı idi və Gülçöhrə xanım, bu məqamı soruşmaq istəyərdim. Bax, hazırda universitetdə tələbə axını necədir? Pis deyil. Universitetimizdə tək memarlıq yox, başqa fakültələr də var. Ümumiyyətlə, 7 fakültəmiz var. Və onlara, belə deyək, onların reytingi müxtəlifdir. Müxtəlifdir. Əlbəttə, memarlıq ixtisasının reytingi çox yüksəkdir. Bəli, çox yüksəkdir. Memarlıq və dizayn ixtisaslarına gəlmək istəyən gənclərin sayı çoxdur. Və biz imtahanlar nəticəsində onların ən yaxşılarını seçirik. Başqa ixtisaslarımızda inşaat ixtisası, iqtisadiyyat, sonra su təsərrüfatına çox böyük maraq var, çox aktual bir sahədir. Bunlara da kifayət qədər bugün diqqət var gənclər arasında. Amma memarlığı xüsusi qeyd eləmək istəyirəm, çünki yenə də qayıdıram ölkəmizin bugününə, ölkəmizin son illərdə keçdiyi o inkişaf yoluna və Bakı gözəlləşdikcə, ölkəmiz tək Bakı yox, bütün şəhərləri, bütün rayonları yenidən tikildikcə, qurulduqca, gözəlləşdikcə, yeni yollar çəkildikcə, infrastruktur yarandıqca. Bax, bunların hamısı gənclərin diqqətini daha çox bax, bu sənətlərə, memarlıq, inşaat ixtisaslarına cəlb edir. Və biz, belə deyək, son illər qəbul olunan razıyıq. Amma əlbəttə arzu edərdik ki, bu sahələrə
daha yüksək hazırlıqlı gənclər gəlsin. Gülzarə xanım, davam edəcək. Amma Sədaqət xanımın da hələ fikirləri qalıb. Görən Sədaqət xanım nə deyib? Buyurun. Qadınların ən böyük, ən vacib xüsusiyyəti onların qadınlıq, analıq xüsusiyyətləridir. Gülçöhrə xanım burada da öz analıq, öz qadınlıq xüsusiyyətlərini yüksək səviyyədə yerinə yetirir. İki evladı var, bir oğlu var, bir qızı var, hamısı yüksək tərbiyə almır, yüksək təhsil almır, cəmiyyətdə özünü doğru dürüst aparmır. Qadının ən böyük məhsulu onun evladıdır. Heydər Əliyevin bir kəlamı var, deyir, qadınlar dövlətimizin, dövlətçiliyimizin, bu günümüzün, sabahımızın dayağıdır. Ən böyük dayaq qadının dövlətə verdiyi, onun doğru dürüst tərbiyə etdiyi evladdır. Evladı təkcə dünyaya gətirməklə o məsələ həll olunmur ki. Və yaxud mən bir vəzifəyə getdimsə, hansısa rütbəni əldə elədimsə, evdə uşağımın tərbiyəsi ilə məşğul olmayım, onu bıraxım başına. Bunların hamısı çox vacib amillərdir ki, bizim Gülçöhrə xanımda bunları hamısı cəm olub. Bəli. Bu da Sədaqət xanım fikirləri idi. Sədaqət xanımla tam razıyam. Hı-hı. Tam razıyam. Bəli, qadın işləyə də bilər, işləməlidir, vəzifə də tuta bilər. Amma heç kəs onun evlad böyütmək, tərbiyələndirmək borcunu bunların heç biri əvəz eləmir. O borc həmişə öz yerində qalır və hər bir qadın da əlbəttə bunu gözəl başa düşür. Düzdür, işləyən qadının bir qədər daha az vaxtı olur evlada həsr eləməyə. Amma bilirsiniz, mən düşünürəm ki, ananın özünün şəxsi nümunəsinin də böyük əhəmiyyəti var. Əgər evlad qarşısında çalışqan bir ana görürsə, belə deyək, məsuliyyətli bir ana görürsə, ciddi bir ana görürsə, yəqin ki, gündəlik həyatda və bunu ona 10 dəfə deməkdənsə, bir dəfə nümunə göstərmək daha yaxşıdır. Və əgər uşaq bunu bütün uşaqlıq dövründə görürsə, ilk günlərindən, yəqin ki, bunun özünün də elə çox böyük tərbiyəvi əhəmiyyəti var. Amma bu öz yerində, əlbəttə ki, evlatlara diqqət çox vacibdir və heç bir adam onu yaddan çıxartmamalıdır. Tamamilə doğrudur. Hər bir qadının, hər bir ailənin borcu özündən sonra gələn nəsli böyütməkdir və ona lazımı tərbiyə verməkdir, doğru, lazımı istiqamət verməkdir. Qaynanası tərəfindən ailəsi dağıldığını, övladlarının üzünə həsrət qaldığını iddia edən Raminin dedikləri təəccüb doğurdu. Mən heç nə istəmirəm, mən balalarımı istəyirəm. Gəlin mənə axır ağzından çıxan sözü oldu ki, səni bu uşağa həsrət qoyub, bu uşaqdan sarı səni yandırar. Onda pislik mən görməmişəm, yəni mən yoldaşımda. Burada mənə zulmə salan qaynanam. Mənim bacımın oğluna şər atdı. Bax, onunla da 9 il o gədiyi tutdurdu. Ortada... Arada yəni qohum arasında münaqişə yarandı. Raminin öz anası ilə kəsdiyi şərt sizi təəccübləndirəcək. Bugün saat 13:00-da çıxış yolu Afət Rahil qızı ilə. Çəkiliş qrupuna qarşı edilən təzyiq. Kinaxı, çək və heçinə, şikayət verəcəyəm. Mənim heç bir günahım yoxdur, gedin evinə, xaş edin, gedin. Lazımdır, çəkmə. Gedin evinə. Oğlum kreditə atasının adına maşın götürüb. Ay müəllim, mən qızın adına çalmıram. Özündən 17 yaş böyük bəylə ailə quran gəlinin faciəsi. Yenə uşağı olmaz. Anasından imtina edən oğul bacısının axtarışına çıxdı. Hər bacımın adını çəkəndə döyülürdüm, bir atamın adını çəkəndə döyülürdüm. Bax, adını demirsiniz, soyadını demirsiniz. Heç olmasa şəkili var bacınızın. O da yoxdur. Görmürsən nədir? Mənə deyir ki, kətdə öz başlanıq eləyirsən. Yolda şükürlər abi. Nə fikirləşirsən? Cirəksən, göb çayını qoymətən gələrsən? Ha, yox. Oraya bilmədim, sən olasın. Gidək zavrı deyəkdən. Nə olar? Varamışam, nəcə beləyə varamışam. Ha, yekə kişisən. Bu da bir pantolsu geyindirəcəm səndə, bəbə. Sor, bu olar.
Sən buranı gördünmü? Dör gözdən nə xəbər var? Vəziyyətin ətərdir. Vay qələddir! Sıfırda. Gülçörə xanım, bir sualım da var. Tələbələrinizlə ünsiyyəti necə qurursunuz? Bax, istədiyi vaxt yəni qəbulunuza gələ bilər, öz problemlər haqqında məlumat verə bilərlərmi sizə? Bilirsiniz, mən çalışıram ki, belə olsun. Aha. Mən çalışıram ki, belə olsun. Əvvəla çalışıram tələbələrlə bir kütlə şəklində də tez-tez görüşüm. Çünki bu lazımdır tələbə. Rektorun ağzından, dilindən eşitməlidir müəyyən şeyləri. Eşitməli tələbləri, eşitməlidir öz hüququnu, öz haqqını, necə gedir tədris prosesi, bizim tələbimiz nədir, sən nə edə bilərsən, sənin haqqın nədir. Bax, bu sözləri mən çalışıram ki, tələbə məndən eşitsin. Və ona görə də hər ilin payız aylarında universitetə qəbul olan birinci kurs tələbələri ilə fakültə, yəni o akzalımız tutan qədər, akzalımızsa bir fakültədən çox tutmur. Ona görə də fakültə, onlarla orada görüşürəm. Belə hər deməli, oktyabr, noyabr aylarında 7 fakültəmiz var, 7 bu cür görüş keçirilir və mən ilk gündən çalışıram ki, əvvəla universitetə gələn tələbə tanısın ki, rektor kimdir, prorektorlar kimdir, ikinci də mənim dilimdən eşitsin universitetin tələblərini, universitetdə oxumağın şərtlərini, qarşımızda duran vəzifələri və mən o tələbələri aydınlaşdırmağa çalışıram ki, bizim də qarşımızda məsələ qoyulub ki, siz mütəxəssis olasınız, biz bunun üçün bura yığışmışıq. Sizin də qarşınızda vəzifə var ki, mütəxəssis olasınız, siz bunun üçün buna qəbul olmuşsunuz. Və bu, ümumi işimizdir və biz birlikdə çalışmalıyıq. Sonra o ki, qaldı qəbul günlərini, əlbəttə qəbul günləri var və tələbə gələ bilər, soruşa bilər. Özü də ki, mən qəbulumu tək keçirirəm. Yəni, bir mənəm, bir də o qəbula gələn adam. Yəni, birbaşa mənlə danışa da bilər ürəyi istədiyini, bəlkə başqasının yanında utanıb demədiyini, yaxud çəkinib demədiyini birbaşa mənə deyə bilər. Hər halda mən inanmıram ki, bizim tələbələrdən kimsə şikayət eləyə ki, rektorla görüşə bilmədim, yaxud da ki, məni belə qəbul eləmədi, nəsə belə bir şey. İnanmıram, inanmıram. Çünki arzusu olanların hamısının bu arzusuna cavab verməyə çalışıram mən. Və Gücərə xanım, vaxtdaşları bir çox beynəlxalq elmi konferansların təşkil olunmasında iştirak edirsiniz. Məruzələrə çıxış edirsiniz. Bu tip tədbirlərdən nəticələr necə əldə edirsiniz, nəyi dəyərləndirirsiniz? Bəli, belə tədbirlər çox olur əlbəttə. Biz başqa universitetlərin, beynəlxalq qurumların təşkil etdiyi konferanslarda da iştirak eləyirik, orada da çıxış eləyirik. Əsas məqsədimiz burada yenə də Azərbaycan barədə informasiyanı yaymaqdır, Azərbaycan memarlığı barədə mümkün qədər çox məlumat verməkdir, tanıtmaqdır. Budur əsas məqsədimiz. Eyni zamanda biz özümüz də belə konferansların bir çoxunu təşkil edirik. Və tək Azərbaycanda yox, tək universitetimizdə yox, Azərbaycanın başqa elm təhsil müəssisələri ilə birgə onu da edirik və Azərbaycanın sərhədlərindən kənarda da bunu edirik. Məsələ, bax, mən indi baxıram bu monitorda gedən şəkilləri, onlardan bəzilərində elə bu konferanslar da əks olunub, əksini tapıb. Məsələ, İtaliyanın Florensiya şəhərində bizim dostluq etdiyimiz, partnyorluq etdiyimiz bir fond var, Romualdo Del Bianco fondu.
o fond memarlıq təhsilinə və abidələrin qorunması işinə dəstək verən, xeyriyyəçilik fəaliyyəti göstərən bir fonddur. Və o fondun dəstəyi ilə biz Florensiyada 4 konferans keçirmişik, elmi konferans. Bizim universitetin müəllimlərinin gücü ilə. Yəni, universitetimizdən 7 nəfər, 8 nəfər, 10 nəfər və İtaliyadan və başqa dəvət etdiyimiz ölkələrdən alimlərə konferanslarda iştirak edib və yenə də baxmayaraq ki, mövzular müxtəlifdir, memarlıq tarixinin, nəzəriyyəsinin bir çox məsələləri orada müzakirə olunub, amma yenə də əsas məqsədimiz Azərbaycandır. Azərbaycan barədə informasiyanın yayılmasıdır, Azərbaycan memarlığına diqqətin cəlb edilməsidir, tariximizə, müasir memarlığımızın inkişafına, tarixi memarlığımızın zənginliyinə əsas məqsəd budur. Bəli. Gülçöhrə xanım, çox övb ki, sona yaxınlaşırıq. Vaxtı iş necə gəldi ki, işte xəbərimiz olmadı. Və son olaraq bir sual vermək istəyərdim sizə. Buyurun. Hər bir qadının özünün uğur formulu düsturu olur. Sizin düsturunuz nədir? Zəhmət çəkmək. Zəhmət çəkmək. Zəhmətsiz heç nə əmələ gəlmir. Heç nə. Yalnız və yalnız zəhmət çəkmək, bir qədər özünə əziyyət vermək, bir qədər o əyləncələrdən, başqaların getdiyi o yerlərdən uzaq olmaq, yalnız və yalnız zəhmət çəkmək. Çünki əgər sən həyatda çox şeyə nail olmağa çalışırsansa, çox iş görməyə çalışırsansa, sadəcə sənə vaxt lazımdır və zəhmət çəkmək lazımdır. Və mən tək qadınlara yox, mən bütün gənclərə də həmişə bunu deyirəm ki, əziz gənclər, uğurun yolu zəhmətdir. Başqa heç bir şey yoxdur. Yalnız zəhmətdir. Gülçöhrə xanım, çox sağ olun gəldiyinizə görə. Çox minnətdaram. Səhər-səhər vaxt ayırdınız, bizimlə oldunuz. Mən bir daha sizin Peşə Bayramınızı təbrik eləmək istəyirəm. Çox sağ olun. Həm sizin, həm bütün bu sahədə əziyyət çəkən memarların, inşaat işçilərini təbrik eləmək istəyirəm və işlərinizdə uğurlar arzulamaq istəyirəm. İnşallah yenidən bu studiyada görüşərik. Çox sağ olun. Mən də sizə təşəkkür edirəm dəvətinizə görə, bu bayram günündə mənlə söhbət etdiyinizə görə. Sizə təşəkkür edirəm, kanalınıza böyük uğurlar arzu edirəm. Eyni zamanda bu fürsətdən istifadə edib bütün Azərbaycan inşaatçılarını, memarlarını və o cümlədən Memarlıq və İnşaat Universitetinin əziz tələbələrini məmnuniyyətlə bayram günü münasibəti ilə təbrik edirəm. Arzu edirəm ki, onlar hər il bu bayramı böyük sevinclə qeyd etsinlər və öz şəxsi nailiyyətləri ilə qeyd etsinlər. Çox sağ olun. Çox sağ olun, inşallah. Əziz tamaşaçılarımız bizdən ayrılmırsa, çünki qısa aradan sonra yenidən sizinlə bərabər olacaq. Bəli, əziz tamaşaçılarımız, yenə də davam edirik. Mən növbəti qonağımızı dəvət eləmək istəyirəm. Həm əhval-ruhiyyəmiz açılsın, gözəl